Amerika Birləşmiş Qüvvələri Admiral Cooper və CENTCOM komandalığının rəhbərliyi altında İrana qarşı blokada tətbiq etməyə başladı. Aydın olsun ki, bu blokada İran limanlarına gedən və ya İran limanlarından gələn bütün gəmilərə vətəndaşlığından asılı olmayaraq tətbiq olunur. ABŞ-ın hərəkəti Hörmüz boğazının blokadası deyil, İran limanlarının və sahil xəttinin blokadasıdır. Tətbiq İranın ərazi dənizləri daxilində və beynəlxalq sularda həyata keçiriləcək. Bu blokadaya əlavə olaraq, birgə qüvvələr Admiral Paparonun komandanlığı altında Sakit Okean məsuliyyət sahəsi kimi digər məsuliyyət sahələrində əməliyyatlar və fəaliyyətlər vasitəsilə İran bayrağı altında üzən istənilən gəmini və ya İrana maddi dəstək göstərməyə çalışan istənilən gəmini fəal şəkildə təqib edəcək. Buraya İran nefti daşıyan qaradonanma gəmiləri də daxildir. Qaradonanma gəmiləri beynəlxalq qaydalardan, sanksiyalardan və ya sığorta tələblərindən yayınan qanunsuz və ya qanuni gəmilərdir. 10 mindən çox dənizçi və hava qüvvəsi bu missiyanı yerinə yetirir.